Ana vətən Azərbaycan torpağına qurban olum. Haraylayır igid nəslin, tarixlərdən gəlir səsi. Qarabağı unutmayın, unutmayın Qarabağı. Laçın, Şuşa, Kəlbəcərin, Zəngilanın, Qubatlının, Füzulinin, Cəbrayılın, Xankəndinin, Xocalının Ağdamında sinəsini dağlar qoydu düşmənlər. Azərbaycan torpağının gözü olan Qarabağı unutmayın, unutmayın Qarabağı. Neçə igid nər oğullar, şəhid oldu ər oğullar, sinənizi gər oğullar, Qarabağı unutmayın, unutmayın Qarabağı. Dosta dost ol düşmənlərə, baz verməyin igidlərim, zəfər marşı, misri, cəngi sizinlədir igidlərim. Qarabağı unutmayın, unutmayın Qarabağı, Qarabağı unutmayın. Qoy bizim sözümüzün əvvəli də, axırı da Qarabağı olsun. Qoy bizim aslan sabahımız da Qarabağından açılsın, düşən axşamımız da Qarabağından açılsın. Gənc nəsilləri, evdə böyüyən o igid dəliqanlıları elə dəliqanlı böyütməliyik ki, biz bizim düşmənimiz kimdir, onlar bilməlidir. Bizim dostumuz kimdir, onu bilməlidir. Bizim içimizdə nə qədər vətən məhəbbəti varsa, bir o qədər düşmənlərə içimizdə nifrət olmalıdır. Bax, onda biz qələbə qazanacaq. İnşallah qazanacaq. Var, var. Bizim içimizdə düşmənə çox böyük nifrət var.